Tarix xəritə tipli tapşırıqlar toplusundan növbəti video izahı sizlərə təqdim edirik. 5-ci suala baxırıq. Xəritədə 3 rəqəminə veriltdiyi, daha doğrusu 3 rəqəm yerləşdiyi ərazidə, yəni burada erkən tunç dövrü mövcud olduğu dövrdə 2 rəqəminə yerləşdiyi dövlətdə baş verən hadisəni müəyyən edin. 2 rəqəm isə buradadır. Yəni 3 nömrəli ərazidə erkən tuncu olan zaman 2 nömrəli ərazidə nə baş verib? İlk öncə biz yerləri təyin etməliyik. 3 nömrəli yer Azərbaycanı, 2 nömrəli yer isə Misir bildirir. Azərbaycanla erkən tunz dövrü mövcud olan zaman Misirdə nə baş verir? Variantlara baxaq biz. Paytaxtın köçürülməyi, paytaxtın köçürülməyi Misirdə Eramızdan əvvəl 2-ci minlikdə baş verir. B varını saxlayırıq. Yerli sülalələrə son qoyulması isə Misirdə Eramızdan əvvəl 1-ci minillik Pelusiya dövründən sonra baş verir. Əhəmlərin hücumla məruz qalması da həmin tarixlədir. Üsyan nəticəsində dövlətin süquta uğraması, Misirdə dövlət üsyan nəticəsində yox, Əhəmlərin hücumu nəticəsində. Yəni C, D və E bəndi əslində eyni tarixdə baş verir. Eramızdan əvvəl 1-ci minilliyin ortələri 525. Pəhättürlərin meydana gəlməsi 4-cü milliyin sonudur. Həmin dövrdə də Azərbaycan da erkən tunz dövrü mövcud idi. Düzgün cavabımız B bəndidir. Doğru cavabdır. 6-cı suala baxırıq. Rəngli şüşəni ixtira edən mədəniyyətin yerləşdiyi ərazini xəritədə müəyyən edin. Rəngli şüşəni bildiyimiz kimi Şumərlər ixtira etmişdilər. Şəffaf şüşəni isə Finiqeylər. Və ərazilərə baxdığımız zaman, məsələn, 5 Məkkə, Mədinə, Ərəbistan istiqamətdir, deyil. 1 Bir, saxlıyaq biri ən sonlara. 4 Misir də deyil, 3 Azərbaycanlı deyil. 1 Fenikiya tərəfdə burda. Rəngli şüşə deyirsə, biz ikini götürəcəyik. Yəni bu gördüyümüz Dəzələ çayıdır, bu gördüyümüz Fərat çayıdır. Bu iki çayın aşağı axarları, yəni İran Körfəzinə töküldüyü ərazi Şumer ölkəsini bildirir. Ona görə düzgün cavabımız 2-dir. Amma bizdən şəffaf şüşə, burada rəngli yox. Şəffaf şüşə yazsaydı O zaman bizim cavabımız 1 ola bilərdi, çünki şəffaf şüşə Fenikiyadadır. Rəngli şüşədirsə düzgün cavabımız A bəndi, 2 nömrəli ərazidir. Həm Teman Tanhunun, həm də Metxaqqanın hücum etdiyi ortaq ərazini göstərim. Bildiyimiz kimi həm Met tan Tanhun dövründə, həm Teman Tanhun dövründə onların əsas üzün məqsədi Çin olmuşdu. Çin də burda 3 nömrəli ərazinə Ərazdə yerləşir. 5 Hindistandır, 4 İran tərəfidir, 1 nömrəli ərazi Qazaxstan istiqamətində, bunlar deyil. 2 nömrəli isə şimal, Rusiya tərəfi bildirir. Düzgün cavabımız burda 3 nömrəli ərazidir, Çin. 7 nömrəli sual. Ramayana dastanını yaradan mədəniyyətin yerləşdiyi ərazini xəritədə məyin edin. Mahabharata və Ramayana dastanları bildiyimiz kimi Hindistandadır. Bir öndəki sualda Hindistanın yerini təyin etdik. 5 nömrəli ərazidir. A sıxətəsinin aşağısında, yəni cənub istiqamətində yerləşir. Yeri təyin etmək üçün də göz yaddaşı ilə üçbucağa bənzər bir ərazini ərazi vahididir. Hindistan. 9 nömrəli sualda hieroglif yazından istifadə edən ölkələri xəritədə müəyyən etməliyik. Nəzəri biliklərimizi yadımıza salaq və hieroglif yazından biz Misirdə Çində Və bir də Manna da bildiyimiz kimi həm hieroglif yazısı, həm minx yazısı, həm də öz yerli yazısı da olmuşdur. Hieroglif yazısından istifadə etdiklərinə görə bu səyahiyə biz Manna da daxil edəcəyik. İndi burada yazdığımız 3 dövləti biz xəritə üzərində təyin edək. Birinci misirdən başlayaq. Misir Afrikanın şimal şərq hissəsində 5 nömrəli ərazidir. Bir cavabımız bizim 5 idi. Çinit tapaq biz burada Çin uzaq şərqdə yerləşir. Hindistanın Şimal şərq hissəsində 3 nömrəli ərazidir. Mannan tapan zaman isə bizim mayaqımız Xəzər dənizi istiqamətində olacaq. Xəzər dənizinin cənub qərb istiqamətində, yəni 1 nömrəli ərazidir. Düzgün cavabımız olacaq 1, 3, 5. 4 isə burada, bax bu gördüyümüz İran körfəzidir. İran körfəzi ilə şimal hissəsində isə bu Şumerlərdir. Şumerlərdə isə minx yazısı yox, daha doğrusu həroqlif yazısı yox, minx yazısı növü mövcud olmuşdur. 10-cu sual. Xəritədə hansı hadisə öz əksini tapmışdır? Xəritəyə baxdığımız zaman 1-dən 2-yə bir ox işarəsi. Bu yürüüş ola bilər, bu hücum ola bilər, hər hansı bir hərəkətliliyi göstərir burda. 1 nömrəli ərazi şimal tərəfdə, yəni Yunanıstanın şimal hissəsidir. 2 nömrəli isə cənubi Yunanıstanda. Yəni Yunanistanın şimalından cənubi Yunanistanına hansı axın, hansı hücum baş verir? Bunu aydınlaşdırmalıyıq. Baxırıq. Əhəmlərlərin Yunanistanın hücumu, Həməllər Yunanistanın hücumu Milet istiqamətindən reallaşmışdı. A bəndə getdi. B-ni saxlayırıq. Afina-Sparta müharibəsi ola bilməz, çünki niyə Afina burada yerləşir? Roma'nın Yunanistana ə e, yürüüşü dəniz yolu vasitəsilə həm Makedoniyaya, həm də ki Yunanıstanına hücum etmişdi. Bu da deyil. Yunan şəhərlərinin İskəndərə qarşı isyanı. E, Makedoniya burada yerləşirdi. Əgər E bəndini biz doğru e, doğru götürəsə olsaq, o istiqaməti əksinə olmalı idi. Ona görə də düzgün cavabımız qalır burada B. Dorilərin Cənubi Yunanistan hücumu. Dorilər şimaldan gəldilər və Cənubi Yunanistan daxil oldu. Lakonikanı işğal etdilər, Sparta şəhərinin əsasını qoydular. Düzgün cavabımız B bəndi olacaq. 11-də Eramzən əvvəl 431-404-cü illərdə müharibə etmiş Yunan şəhər dövlətləri. Bu dediyimiz dövr Peloponnes müharibələri də elən dövrdür və Afinayla Sparta şəhərləri arasında baş vermişdi. Xəritədə qeyd edilən rəqəmlərin baxsaq, məsələn, 2 burada Milet və onun koloniyalarını göstərir. 5 nömrəli Kriti göstərir. 4 Fessaliya şimala Yunanistan tərəfidir. 3 Afinadır, 1 isə Spartadadır. Yəni 1-lə 3 arasında baş vermişdi. Düzgün cavabımız B bəndidə. 12-ci suala baxaq. Roma işğallarının xronoloji ardıcıllığını göstərin. Əraziləri təyin edirik ilk öncə və ondan sonra ərazilərin işğal ardıcıllığı ilə onları xronoloji cəhtdən düzəcəyik biz. 3 nömrəli yer Qalliyadır. 1 nömrəli İtaliya kimi götürək bunu. 4 Yunanıstan 2 Misir. Xronoloji ardıcıllığını artıq bunların işgallarını biz düzəcəyik burada. Buların hamısının əvvəl gələcəyi İtaliya, çünki 3-cü əsırdan etibarən e, Roma İtaliyanı işğalını başa çatdırır. 1-ci gələcək 1. Bir. 1-dən sonra gələcək artıq Yunanıstan işğalı 146 e.ə. əvvəl. 1 sonra 4. Galliyanın işğalı Sezarın dövründə başa çatdırılır. Sezarın hökmət dövrü 49-44 e.ə. əvvəl. Misrinin işğalı isə 30-cu ildir e.ə. əvvəl. Yəni Ə təqiq tarixi tutalım ki, bilməsəy belə 49 44-də artıq bu intervalda baş veribsə, deməli Misridən əvvəl baş verib. Ona görə də 4-dən sonra 3-ü yerləşdirəcək, ən sonda isə 2-ni. 1 4 3 2 B bəndi bizim doğru cavabımız olacaq. 13. Hansı ərazidə Makedonalı İskəndər ciddi müqavimət və əskərlərin yorulması səbəbindən yürüşü yarımçıq qoyur? Bu Hindistandadır, bunu hər kəs bilir. Hindistanda xəyətlər üzərində necə təyin edəcəyik? Öncəki suallarda qeyd etdiyimiz kimi, üçbucağa bənzər bir ərazi reliefi var bunun. 2 nömrəli ərazi Hindistanı bildirir burada. Digər ərazilərə baxsaq, 3 nömrəli ərazi Çini, 1 nömrəli ərazi Azərbaycanın cənubunu, 2 Şumeri, 5 isə Misri bildirir. Burada.